Salam əziz izləyicilər, xoş gördük hər birinizi növbəti MİQ tipli coğrafiya sualları videosunda. Bu videoda da bir sıra coğrafiyaya aid sualların izahına baxırıq və siz istəsəz videonu saxlayıb, özünüz üçün suallar işləyib, daha sonra videonu davam etdirə bilərsiniz. Kanalıma abunə olsanız və videomu bəyənsəz sevinərəm, indidən təşəkkürlər. Başlayaq birinci sualdan. Birinci sualda şəkildə göstərilən şərti işarələrin adını düzgün müəyyən edin. Deməli, burada birinci şərti işarəmiz çəmənlik, ikinci qırılmış meşə, üç isə meyvə bağıdır. Cavab B variantı. Günəş 15 dərəcə cənub enliyində zenitdə olduqda 40 dərəcə şimal enliyində yerləşən Ankara şəhərinə neçə dərəcə uzaq altında düşər? Baxın, ekvator xətti Ankara şəhəri 40 dərəcə şimal enliyi, günəş isə 15 dərəcə cənub enliyindədir. Yəni bura düşür 90 dərəcə. Günəş yəni buradadır. Ankara şəhəri isə 40 dərəcə şimal enliyindədir. Bunlar arasındakı dərəcə fərqi, günəşin zenitdə olduğu enliklə Ankara şəhəri arasında dərəcə fərqi 55 dərəcədir. Deməli, bura günəş 55 dərəcə az düşəcəkdir. 90 dərəcə çıxaq. 55 dərəcə bərabərdir 35 dərəcə C variantı. Növbəti suala baxaq. Burada uyğunluğu müəyyən eləməliyik. Maraqlı sualdır bu da. Burada əvvəlcə, baxın, siklon və antisiklonda əgər oxlar mərkəzə doğru gəlirsə, bu siklondur. Burada da birinci, bir də üçüncü siklondur. 2 ilə 4 isə antisiklondur. Birinciyə baxırıq. Birincidə baxırıq oxlar. Burada əsas saat əqrəbinin istiqamətində olub-olmamasına fikir vermək lazımdır. Birinci qrafikdə oxlar içəriyədir. Deməli, bu siklondur. Ancaq saat əqrəbinin əksinədir. Saat əqrəbinin əksinə olduğuna görə, deməli, bu şimal yarımkürəsindəki siklondur. Yəni, 1-ə C-dir. İkinciyə baxırıq, antisiklondur, amma saat əqrəbi istiqamətindədir. Fikir verirsiniz, deməli, bu şimal yarımkürəsində antisiklondur. 2-yə D. Üçüncü siklondur, amma saat əqrəbi istiqamətində. Bu cənub yarımkürəsində siklondur. 3-ə A. Dördüncü isə cənub yarımkürəsində antisiklondur. Çünki saat əqrəbinin əksi istiqamətindədir. 4-ə B. 1-ə C, 2-yə D, 3-ə A, 4-ə B. C, D, A, B. Düzgün cavab D variantı. Yəni, burada yenə də izah edeyim. Baxın, siklon mənfi bir şeydir. Yəni, şimal yarımkürəsində biz də şimal yarımkürəsindəyik. Mənfi olan bir şey bizdə saat əqrəbinin əksi istiqamətində olur. Antisiklon isə müsbət bir şeydir. Şimal yarımkürəsində, yəni bizim olduğumuz yarımkürədə saat əqrəbinin əksi istiqamətindədir. Bu cürə də yadda saxlaya bilərsiniz. Növbəti sual. 30 dərəcə şimal enliyi, 100 dərəcə qərb uzunluğunda olan A məntəqəsi ilə 20 dərəcə cənub enliyi, 32 dərəcə şərq uzunluğunda olan B məntəqəsi arasında yerli və qurşaq vaxt fərqini tapın. Qurşaq vaxt fərqini tapaq ən birinci. Deməli, burada bizə uzunluqlar lazımdır. 100 dərəcə qərb uzunluğu neçənci saat qurşağına düşür? 100 bölək 15 bərabərdir 6, qalıq 10. Qalıq 7 15-dən böyük olduğuna görə üzərinə bir əlavə edirik 7. Qərb yarımkürəsində olduğuna görə 24 saat 7 bərabərdir. Bu 17-ci saat qurşağına düşür. 32 dərəcə şərq uzunluğu isə 2-ci saat qurşağına. 32 bölək 15 2, qalıq 2. 7 15-dən kiçik olduğuna görə olduğu kimi saxlayırıq. Və bunlar arasında qurşaq vaxt fərqi nə qədərdir? 2 saat buradan, 17-dən də 24-ə qədər 7 saat var. Qurşaq vaxt fərqi 9 saat. Yəni, bu da C və D variantlarındadır. İndi yerli vaxt fərqini tapırıq. Yerli vaxt fərqini tapmaq üçün 100 ilə 32-ni toplayırıq uzunluqlar. 132 dərəcə. Bölək 15, 8, 120, qalıq 12. Yəni 8 saat, 12-ni də vururuq 4 dəqiqəyə, 48 dəqiqə. 8 saat 48 dəqiqə yerli vaxt fərqi, 9 saat qurşaq vaxtı fərqi. Düzgün cavab D variantı. Növbəti sual. Adaları aid olduğu ölkələri ardıcıl düzün. Bu da maraqlı sualdır. Deməli, Puerto Rico, ABŞ,
Müqəddəs Yelena Böyük Britaniya, Farer Danimarka, Komandor Rusiya, Maskalen Fransa. ABŞ, Böyük Britaniya, Danimarka, Rusiya, Fransa. B variantı. ABŞ, Böyük Britaniya, Danimarka, Rusiya və Fransa. Bu qədər. Yeni bir videomuzun da sonuna gəldik. Bəyəndinizsə bəyənməyi və abunə olmağı unutmayın.